Keçmiş zamanlarda Şam şəhərində Mustafa adlı yoxsul bir dərzi yaşayırdı. Bir yandan kasıblıq, bir yandan da oğlu Ələddinin tənbəlliyi ona dərd olmuşdu. Elə bu dərddə də yazıq kişi günlərin bir günü dünyadan köçdü. Ələddinlə anasının dolanışı lap çətinləşdi. Yazıq arvad onun bunun evində işləyib bir təhər çörək pulu çıxardırdı. Bir gün Ələddin həmşəki kimi bazarda boş-boşuna veyirlənirdi. Birdən onun qarşısına eşmə bığlı, uca boy bir kişi çıxdı. Ələddinə diqqətlə baxıb soruşdu. Sən dərzi Mustafanın oğlusan? Bəli, ancaq atam 2 aydır ki, rəhmətə gedib. Necə? Mənim qardaşım rəhmətə gedib, mən sənin atanın qardaşı Səlimə. Məni apar evinizə. Ələddinin anası eşmə bığlı kişinin öz qaynı olduğunu biləndə heyrətləndi. Onda Səlim dedi. Gəlin bacı. Qəza qədər uşaqkən məni qardaşımdan ayırdı. Hərimizi bir diyara atdı. 40 ildir şəhər və şəhər gəzib qardaşımı axtarıram. Ələddini görən kimi bildim ki, onun oğludur. İndi mən tacirəm, varım dövlətin başımdan aşır. Sizin isə görürəm, dolanışığınız yaxşı deyil. O, cibindən bir ovuc qızıl pul çıxarıb qadına verdi. Al bunu, axşama yaxşı bir yemək bişir. Yemək üstə Səlim onu dilə tutdu. Sabah mən kərvanla Hindistana yola düşürəm. Qoy Ələddini də aparım, alış-verişə öyrənsin. Ələddinin anası dedi, lap yaxşı olar, sənin hesabına bəlkə uşaq tənbəlliyin daşını atar. Ertəsi gün əmi ilə qardaş oğlu hərəsi bir dəvəyə minib kərvana qoşuldular. Axşama yaxın onlar uca dağların arasındakı bir dərəyə çatıb, burada gecələyəsə oldular. Səlim Ələddinə dedi, Oğlum, ocaq qalamaq üçün çör-çöp yığa-yığa dalımca gəl. Mən sənə bir sirr açıqlayacaq. Onlar qayalıq yerdə ocaq qaladılar. Səlim qurşağının altından ipək kisə çıxarıb, içindən bir ovuc toz götürdü. Tozu ocağa səpə-səpə dodağının altında nə isə oxumağa başladı. Birdən yer göy titrədi. Ocağın yerində bir quyu əmələ gəldi. Ələddinin qorxudan az qaldı bağrı yarıla. Səlim ona dedi, Ələddin, qorxma, düş quyuya. Orada gözəl bir bağ görəcəksən. Bağın o başında yekə qara daş var. Daşın üstündəki çırağı götür, gəl bura. O çıraq sehirlidir, bizi dünyanın ən varlı adamı eləyəcək. Ələddin Səlimin sözünü eşidib quyuya düşdü. Hər yer qaranlıq idi, yalnız uzaqda bir iynə gözü işıq görünürdü. Ələddin işığa sarı üst tutdu. Get-a-get, gözəl bir bağa çıxdı. Buradakı ağacların meyvələri par-par yanırdı. Ələddin yaxına gedəndə gördü ki, bunlar meyvə deyil, daş-qaş, ləl-cəvahiratdır. Qiymətli daşlardan bir neçəsini dərib cibinə qoydu. Sonra bağın o başına gedib qara daşı tapdı. Daşın üstündəki köhnə çırağı götürüb geri döndü. Ələddin bağda qalsın, sizə Səlimdən deyim. Bu Səlim Ələddinin əmisi filan deyildi. O, məğribdən gəlmiş bir cadugər idi. O bilirdi ki, bu quyuya bir çıraq gizlənib. Bu çırağı ələ keçirən adam bütün dünyaya hökm eləyə bilər. Cadugərə əyan olmuşdu ki, çırağı quyudan yalnız Şamlı Mustafanın oğlu Ələddin çıxara bilər. Bəli, cadugər quyunun ağzında oturub gözləyirdi. Bir də gördü, Ələddin çırağı qurşağına bağlayıb daşlardan tuta-tuta yuxarı dırmanır. Tez qışqırdı. Çırağı ver mənə! Ələddin tənbəl olsa da, ağılsız deyildi. O, yalançı əmidən çoxdan şübhələnmişdi. Bu kişinin nəsə bir hiləsi olduğunu duymuşdu. Odur ki, çırağı verməyib dedi, Əvvəlcə kömək elə, quyudan çıxın. Cadugər qeyzlə qışqırdı. Sənə demirəm çırağı mənə ver. Vermirəm. Cadugər hirsindən qıpqırmızı pörtdü. İndi ki belə oldu, əmşəlik qal orada. Deyib, iri bir daşı quyunun ağzına itələdi. Ələddin qaranlıqda daşın üstündə oturub, nə edəcəyini bilmirdi. Görəsən, bu çıraqda nə hikmət vardı ki? Eşməbıl kişi ondan ötürü özünü oda közə yaxırdı. Ələddin çırağın qapağını qaldırdı ki, görsün yağı qalıb yoxsa yox. Əlini çırağın içinə salanda barmağına bir üzük dəydi. Üzüyə baxıb köynəyinin qoluna sürtdü ki, görsün parıldayırmı. Elə bu vaxt mağaranın içində elə bir ildırım çaxdı. Yerin altından qatı tüstü duman qalxdı. Tüstünün içində yekə bir cin çıxdı. Ələddinin qarşısında baş əyib dedi, Əmrinə müntəzirəm, mənim hökmdarım. Əmr elə səni hara deyirsən, ora aparım. Qorxudan nitki tutulmuş Ələddin, dili topuq çala-çala dedi, Məni evimizə apar. Elə bunu demişdi ki, cin əlini uzadıb onu ovcuna aldı. Ələddin gözünü yumub açınca gördü ki, öz yatağındadır.
Səhər Ələddini evdə yatmış görən anası, elə bildi tənbəl oğlu işləməyin dərdindən əmisinin yanından qaçıb. Yuxudan oyananda Ələddin başına gələnləri olduğu kimi anasına danışdı. Arvadı inandırmaq üçün üzüyü köynəyinin qoluna sürtdü. Bir göz qırpımında cin peyda olub, əmrə müntəzər dayandı. Ələddin dedi, bizə yemək gətir. Cin dedi, Hökümdarım, mən səni hara istəsən apara bilərəm, qalan şeyləri çırağdakı cindən istə. Bunu deyib, cin qeyb oldu. Ələddinin anası qorxudan əsə-əsə oğluna dedi, Oğul, bu üzük də, çıraq da şeytan əməlidir. Gəl bunları sataq, xatası bizdən uzaq olsun. Bunu deyib o, çırağı bazara aparmaq üçün təmizləmək istədi. Dəsmalı çırağa yenicə sürtmüşdü ki, əvvəlkindən də böyük bir cin peyda olub, əlini döşünün üstünə qoydu. Arvad cini görəndə az qaldı özündən gedə. Ancaq Ələddin özünü itirməyib tez cinə əmir verdi. Bizə yemək gətir. Ələddin eşitmişdi ki, padşahın Banu adında çox gözəl bir qızı var. Bir gün anasının yanına gəlib, sehirli bağdan dərdiyi mirvarilərdən üçünü ona verdi. Ana, al bunları, padşahın qızına elçi get. Anası ha istədi Ələddini fikrindən döndərə, oğlu iki ayağını bir başmağa dirədi ki, bəs o qızı almalıyam. Arvad gördü yox, Ələddinin tərsliyi tutub, çadrasını başına salıb getdi şahın huzuruna. Mirvariləri şahın qabağına qoyub dedi, Şah sağ olsun, razılıq ver, qızını oğlum Ələddini alın. Padşah mirvarilərə baxıb, gördü hər birinin onun xəzinəsi qədər qiyməti var. Tamahdan ağzı sulandı, amma özünü o yerə qoymayıb dedi, Mən bilməliyəm ki, sənin oğlun doğrudan da fərasətli, varlı oğlandır. Qoy mənim sarayım kimi bir saray tiksin, onda razı olaram. Ələddinin anası padşahın şərtini oğluna çatdırdı. Gecə düşəndə Ələddin çırağı götürüb həyətə çıxdı. Qapağı açan kimi cin peyda oldu. Ələddin cinə belə əmr verdi. Bir saray istəyirəm ki, şah sarayı onun yanında tövləyə oxşasın. Söz ağzından çıxan kimi daxmasının yanında gülləsi buludlara dəyən bir saray ucaldı. Sarayın sədası gedib padşaha da çatdı. Padşah vəzir vəkili yığıb saraya baxmağa gəldi. Bu möcüzəni görən kimi əmr elədi toya hazırlıq görsünlər. Padşahın qızı ilə Ələddinin misri görünməmiş bir toyu oldu. Bundan sonra cavan ər-arvad şad xürrəm yaşamağa başladı. Bu toyun səsi bir gün gedib məğribə də çıxdı. Məğribli cadugər hiqqəsindən yerə göyə sıxmadı. O, Ələddini çoxdan ölmüş bilirdi. Başa düşdü ki, xoşbəxtlik ona çırağın sayəsində qismət olub. Durmayıb, bir baş şama yola düşdü. Tacir, qiyafəsində Ələddinin evi olan küçəyə getdi. Qapı-qapı gəzib çar çəkdi ki, təzə çırağı köhnəsinə dəyişir. Ələddinin sirrini bilməyən padşah qızı evdəki köhnə çırağı qulluqçuya verdi ki, aparıb təzəsini dəyişsin. Axtardığını tapan cadugər kinli-kinli görüb dəsmanla çırağı sürtdü. Çıraqdan əvvəlcə qatı tüstü, sonra cin çıxdı. Cadugər cinə əmr elədi. Bu sarayı da, içindəkiləri də götür mənim ölkəmə apar. Cin sarayı köklü köməcli yerindən qoparıb qoltuğuna vurdu. Dənizlərin, səhraların üstündən atlayıb uça-uça cadugəri mənzilinə çatdırdı. Cadugər uçan cinin belinə minib saçlarından yapışmışdı. Ələddin bu vaxt səfərdə idi. Qaydanda gördü ki, lələ köçüb yurdu qalıb. Tez üzüyünü qoluna sürtdü. Həmin dəqiqə cin huzurunda peyda oldu. Ələddin ona belə əmr elədi. Məni məğrib cadugərinin olduğu yerə apar. Şəhərlərin, dənizlərin, dağların, səhraların üstündən uça-uça keçdilər. Cin Ələddini düz oğurlanmış sarayın qarşısında yerə indirdi. Ələddin gecəni gözləyib sarayın damına çıxdı. Şahzadə Banunun pəncərəsini tapdı. İçəri boylananda gördü Banu xanım gözündə qanlı yaş tökür. Cadugər qıza demişdi ki, Ələddin ölüb, indi gərək ona ərə getsin. Ələddin içəri girəndə qız sevincindən bilmədi nə eləsin. Səhər açılanda məğrib cadugəri xanımın otağına gəldi. Sehirli çırağı əlindən yerə qoymurdu. Ələddin pərdənin arxasında gizlənib, məqam gözləyirdi ki, onun işini bitirsin. Şəhzadə qız cadugəri şirin söhbətə tutub başını qatdı. Bu zaman Ələddin gizləndiyi yerdən çıxıb, qılıncla cadugərin boynunu vurdu. Sonra cinlər bir göz qırpımında sarayı qaytarıb öz yerinə qoydular. Padşah qızı ilə kürəkəninin gəlişini bayram elədi. Düz 40 gün, 40 gecə yeyib içib şadlandılar.